Belarus ordusu da Ukrayna'ya hücuma keçib. Bugün səhər saat 5-də Ukrayna'nın Rusya ve Belarusla dövlət sərhədi Belarus'un dəstəklədiyi Rus qoşunları tərəfindən hücuma məruz qalıb. Bu barədə Ukrayna Dövlət Sərhəd Xidməti məlumat yayıb. Sərhəd birləşmələrinə, sərhəd dəstələrinə ve buraxılış məntəqələrinə hücumlar artilleriya, ağır texnika ve atıcı silahlardan istifadə etməklə həyata keçirilir deyə məlumatda qeyd olunub.